Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Fevralın 7-sində Azərbaycan 8 erməni əsilli hərbi qulluqçunu Ermənistan tərəfinə qaytarıb. Həmin şəxslərin bir qismi 2021-ci ilin 16 noyabr tarixində Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində törətdiyi təxribatın qarşısı alınarkən saxlanılan hərbi qulluqçulardır. Ermənistana təhvil verilən 8 erməni hərbiçisini isə İravana Fransa Hərbi Hava Qüvvələrinin C-130 nəqliyyat təyyarəsi çatdırıb. Erməni kivləri aeroportdan kadrlar yayıblar. Kadrlarda eniş edən təyyarənin üzərində Fransa bayrağının olduğu görünür. Hərbi qulluqçuları isə hava limanında Fransanın Ermənistandakı səfiri Anliu və Avropa İttifaqının nümayəndəsi Andrea Viktorin. Eyni zamanda Ermənistan Xarici İşlər Nazirinin müavini Paruyur Ovanisyan qarşılayıb. Deputat Cavanşir Fevziyev Mətbuat Şurasının İdarə Heyətinin üzvlüyünə istifa verib, bu barədə o özünün Facebook hesabında məlumat verib. Deputat statusunda yazıb ki, bir neçə gün bundan öncə Facebook səhifəsində yazdığı statusla hər hansı bir ziddiyyət yaratmaq məqsədi güdməyib, sadəcə barəsində gedən mənfi yüklü materialların şəxsinə təsirini əyani şəkildə hiss etdirmək istəyib. O deyib ki, emosional şəraitdə yazdığı statusun mətni kifayət qədər sərt olub və bu barədə əlavə status yazaraq özünü haqlı hesab etmədiyini bildirib. Daha sonra Cavanşir Fevziyev statusuna devam edərək yazıb ki, işinin çox olmağından və vəziyyətin belə bir şəkil almasından dolayı o, Azərbaycan Mətbuat Şurasının İdarə Heyət Üzvlüyündən istifa verir və istifasının qəbul olunmasını xahiş edir. Xatırladaq ki, yanvarın 31-də Böyük Britaniyanın Milli Cinayət Agentliyi Cavanşir Fevziyevin bank hesabındakı 5,6 milyon funt sterling, yəni 7,5 milyon dollarını müsadirə etmişdi. Agentlik bank hesabındakı 15,3 milyon funt sterling vəsaitdən 5,6 milyonun müsadirəsi barədə order çıxarıb. Həbsdə olan İmişlinin keçmiş icra başçısı William Hacıyevin icra hakimiyyətinin hüquqşünası və rayonun baş memarı vasitəsilə mənimsədiyi pulların miqdarı bəlli olub. Kriminal Qafqazın verdiyi məlumata görə icra hakimiyyətinin vəzifəli şəxslərinin ibtidai istintaqa verdiyi ifadələr məhkəmədə elan olub. Onlar əsasən sabiq başçının göstərişi ilə rayon ərazisində tikinti aparmaq, ilk növbəsində qabağa düşmək, torpağın təyinatını dəyişmək, böyük torpaq sahələrini icraya götürmək istəyən şəxslərdən başçının təyin etdiyi miqdarda pullar aldığını etiraf ediblər. Qurumun hüquq şöbəsi müdiri Rahim Zahidov William Hacıyevin təkidi ilə 22 epizod üzrə müxtəlif vətəndaşlardan ümumilikdə 340 min manat rüşvət aldığını deyib. Rayonun baş memarı Nazim Rasulov isə sabiq başçının göstərişi ilə sahibkarlar və digər şəxslərdən 17 epizod üzrə ümumilikdə 36 min manata yaxın pul aldığını etiraf edib. Bundan başqa baş memar deyib ki, icra hakimiyyətinin yeni inzibati binasının tikintisi üçün ayrılmış 4 milyon manat pul da təyinatı üzrə istifadə edilməyib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Qəniyevin sədrliyi ilə iş adamı Maqsud Mahmudovun cinayət işi ilə bağlı məhkəmənin hazırlıq iclası keçirilib. İclasda Maqsud Mahmudovun anket məlumatları doldurulub. Mahmudov məhkəməyə ailəli olduğunu, lakin Ukraynaya gedəndən sonra boşanması barədə qətnamə əldə etdiyini bildirib. Eyni zamanda o, səhhətində olan problemlərə görə müalicə alması üçün şərait yaradılmasını xahiş edib. Mahmudov 90 nəfərə qarşı dələduzluq etməkdə ittiham olunur.
Ona cinayet məcəlləsinin xüsusi dəyəri olan əşyaları talama, təkrar hədə qorxu ilə tələb etmə maddələri ilə cinayet açılıb. Zərər çəkmişlər arasında müğənni Afət Fərman qızı və Vasif Məhərəmli də var. Xatırladaq ki, Maqsud Mahmudov ötən ilin iyulunda Ukrayna ərazisində tutulub və sentyabrın 18-də Azərbaycana gətirilib. Növbəti məhkəmə prosesi isə fevralın 14-ünə təyin edilib. Bugün Prezident İlham Əliyev Bakı şəhərinin inzibati ərazisində nəqliyyat sahəsində idarə etmənin təkmilləşdirilməsi haqqında fərman imzalayıb. Fərmana əsasən Bakı Nəqliyyat Agentliyinin Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyəti Daxili İşlər Nazirliyinin tabeliyinə verilib. Qərb ölkələri Ukraynaya silah dəstəyini davam etdirir. Məlumatlara görə bu yaxınlarda ABŞ onlarla reys həyata keçirib və yüzlərlə ton silah-sursat göndərib. Polşa da öz növbəsində yaxın günlərdə Ukraynaya min atanlar və əl qumbaralarından ibarət silah-sursat göndərməyə hazırlaşır. Böyük Britaniyanın The Mirror qəzetinin yazdığı məlumata görə Böyük Britaniya ordusunun 100-dən çox elit xüsusi təyinatlısı Ukraynaya göndərilib. Onlar Ukrayna ordusunun əskərlərinə təlim keçir və diversiya əməliyyatlarının həyata keçirilməsi snayper atəşləri vərdişlərini öyrədirlər. Qəzetin yaydığı məlumata görə, Britaniya eyni zamanda Ukraynaya həkim briqadası və qan ehtiyatı da göndərib. Ukrayna isə bütün bunları fonunda təmkinli davranmağa çalışır və Rusiyanın yeni hərbi müdaxiləsinə inanmır. Ukrayna Xarici İşlər Naziri Dimitri Kuleba yerli telekanalların birinə verdiyi müsahibəsində deyib ki, Ukrayna və onun tərəfdaşları hadisələrin müxtəlif inkişaf ssenariləri nəzərdən keçirir, amma hələlik real təhlükə hiss olunmur. Nazir bildirib ki, bugün Ukrayna güclü orduya misli görünməmiş beynəlxalq dəstəyə və Ukraynalıların öz dövlətinə inamına sahibdir. Ona görə də düşmən bizdən qorxmalıdır, biz onlardan yox. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 8-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-3, gündüz 7-10, Bakıda gecə 0-2, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, gecə və səhər saatlarında duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 7-12 dərəcə isti. Dağlarda isə 3-8 dərəcə şaxta, gündüz 1-6 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.